Qardaşım, siz həvəskarsınız, biz peşəkarıq. Gəl. Salam, yenə mən Anar Usta. Növbəti iş gücü müştərimizə təhvil verir. 430 yanı, 170 sol tərəfi. Mangalımızın baş tərəfində ocaq üstü pez. Bu pez həm qazla işləyir, həm odunla. Bunu təndir kimi də işlətmək olur. Hal-hazırda yandırmışıq. Bu pesimizin üstündəki termometr içinin istilini bilmək üçün bu pesin halqalarını çıxardandan sonra öz ağzı var ki, 8 şişdən ibarətdir. Onu təndir kimi istifadə eləmək olur. Bu pesimizin zaslonka. Mangalımız 20 şişdiydi. Mangalımızın yanında kürə 80-in 65-ə. Kürənin üstündə o da davamlı şüşə, içinin istilini bilmək üçün termometr, bu da kürənin içinin havalandırması. Mangalımız müştərinin zövqünə uyğun yığıldı, tam hazır vəziyyətdə.